Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Preylərdə Xankəndi Azərbaycandır yazın. Azərbaycanın İrandakı səfiri növbəti dəfə İran Xarici İşlər Nazirliyinə çağırılıb. İran Azərbaycana nota verdi. İran Xarici İşlər Nazirliyi, heç kim İranın səbrini zəiflik kimi qəbul etməməlidir. Region ölkələrinin tarixi məlumdur. Bizim siyasətimiz xüsusən Azərbaycan dövləti və xalqı ilə mehriban qonşuluq, dostluq və qardaşlıq əlaqələrini qoruyub saxlamaqdır. Şübhəsiz ki, regiondan kənar əllər İranın bəzi qonşuları ilə əlaqələrini pozmağa çalışır. Ümid edirik, qonşuluqdakı dostlarımız başqa ölkələrin daxili işinə qarışmamaq siyasətindən çıxış edəcəklər. Bunun səbəbi İlham Əliyevin Səmərqənddə 40 milyon Azərbaycanlının hüququnu qorumaq vaxtı gəlib çatıb deyə açıqlaması olmuşdu. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.